Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılış efirdə də əvvəlcə görəcəyiniz xəbərlərin anonsu daha sonra ətraflı. Şalaçın Xankəndi yolunda keçirilən ekoaksiya davam edir. Aksiyanın 8-ci günündən Ruslan Həsənov birbaşa bağlantıda xəbər verəcək. Azərbaycandan Ermənistanın 30 illik ekoterroruna qarşı adekvat addım, işğaldan azad olunan Xankəndidə yeni bağlar salınır. Yeni salınan fındıq bağları üzərində su anbarı ilə yanaşı, həm də bu cür nasoshanalar da qurulur. Bu il Kəlbəcər, Laçın və Daşkəsən rayonları istiqamətində 334 kilometrdən çox yeni təminat yolu çəkilib. Azərbaycan ilk dəfə sulfat turşusunun ixracına başladı. Məhsulun 10 min tonu illik olaraq ölkə daxilində, 10 min tonu isə ixrac ediləcək. Bəs məhsul ilk olaraq hansı ölkəyə göndərilib? Qara Məryəm İsmayıllı Qəbələ yolunun Vəndam qəsəbəsi ərazisindən keçən hissəsindəki təhlükə aradan qaldırılıb. Sürüşmənin və uçqunların qarşısını alınması üçün beton istinad divarı tikilir. Növbəti illərdə bakalavr və magistratura üzrə ali məktəblərə qəbul sayı artırılacaq. Sosial elmlərdə, fundamental elmlərdə də kadr hazırlığını biz yəqin ki, daha da genişləndirməliyik. Sabah ölkədə hava kəskin dəyişəcək. Avtomobil yolları Dövlət Agentliyi hava şəraiti ilə əlaqədar gücləndirilmiş iş rejiminə keçdi. Artıq 8 gündür ki, Şuşa, Laçın, Xankəndi yolunda Azərbaycanın ictimai fəalları aksiya keçirir. Aksiyanın səbəbi artıq nəinki bizə, eləcə də dünyaya bəllidir. Ermənistanın ekoloji terroruna dur demək, Azərbaycanın təbii sərvətlərinin talanmasına etiraz etmək də əsas məqsəd. İstəyən nail olunana qədər aksiyada davam edəcək. Aksiyanın ilk günündən ərazidə olan əməkdaşımız Ruslan Həsənov belə deyir. İndi biz Ruslanla birbaşa bağlantı yaradacağıq, son vəziyyəti ondan xəbər alacağıq. Salam Ruslan, aksiyanın bu günü necə keçir? Salam Əfsanə, axşamınız xeyir olsun. Sizi və tamaşaçıları artıq 8 gündür ki, gecə və gündüz demədən, fasilə verilmədən ekoloji fəalların başlatdığı aksiyadan hər birinizi salamlayırıq. Bəli, əlbəttə, artıq neçə gündür ki, Şuşada biz mülayim hava şəraiti müşahidə edirdik. Amma indi görürsünüz, axşam çağıdır və artıq çələklərdə tonqalarımız da hazırdır və bir qədər axşam çağında şaxta olur və aksiya iştirakçıları artıq tonqalın ətrafında biraz isinirlər və mən bu məqamda bir daha gün ərzində baş vermiş məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Artıq bilirsiniz ki, Beynəlxalq Qızıl Xaç təşkilatının avtomobilləri gəldi buradan keçdi və iştirakçılar eyni zamanda dəfələrlə Rusiya sülh məramlarında məxsus humanitar maşın kərəvanlarının buradan gəlib keçdiyinin şahidi oldu və belə bir erməni mətbuatında fake məlumatlar tirajlanır. Güya ki, buradakı iştirakçılar yolu bağlayıb və insanların, yəni dinc insanların hərəkətinə maneçilik yaradırlar. Və buradakı iştirakçılar dəfələrlə bildiriblər ki, biz istəyirik ki, öz təbii sərvətlərimiz olan ərazilərdə, hansı ki, Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərimizdə olan təbii sərvətlərimizi araşdıraq, orada ekoloji monitorinq işləri həyata keçirək və nə bu aksiya iştirakçılarına, nə də mütəxəssislərə həmin mədənlərdə monitorinq işlərinin həyata keçirilməsinə heç bir şərait yaradılmır. Elə günlərdir ki və iştirakçılar öz tərəflərində israrlıdır və bildirirlər ki, bizim tələbimiz sona çatmayana qədər biz buradan bir addım da olsun geri çəkilməyəcəyik. Elə artıq Arzu xanım, siz aksiya başlayan gündən bugünə kimi buradasınız və əzim necədir, tələb nədən ibarətdir? İstəyərəm elə sizin öz elinizdən eşitək. Axşamınız xeyir olsun. Əziz qonaqlarımız, efir qarşısında eləşib bizi izləyən tamaşaçılarımız, hər kəsi Şuşadan salamlayıram. Bəli, artıq 8 gündür ki, aksiyamız davam edir. Böyük bir coşku var. Yenə də tələblərimizi səsləndirməkdə davam edirik. Heç də həvəsdən düşməmişik. Tələblərimizə cavab verilənə qədər, bəli, Ekologiya və Təbii Sərvətlər Nazirliyi olaraq monitorinqlarımızın keçirilməsinə nail olana qədər biz bu aksiyanı yürüdəcəyik, genişləndirmişik və böyük coşquyla cavanlarımız, asan könüllülərimiz, hər kəs bizlərlədir burada.
Herkes şuarlar səsləndir. Aziz tamaşaçılar, siz hazırda bax, bu şuarlarda görürsünüz. Təbiəti qoruyaq, istismarı qınıyaq, ekologiyanın qorunması, herkesin qorunması, herkesin borcudur. Və ingilis və rus dillərində digər şuarlar da səsləndirilir. Əfsanə, bax, burada olan hər bir kəsin bir istəyi var. Dilindən, dinindən, milliyyətindən, irqindən asılı olmayaraq Azərbaycan sərhədləri çərçivəsində yaşayan hər bir kəsi ekoloji terrora, ümumiyyətlə terrora son deməyə çağırırlar və dəfələrlə buradan bütün dünya sülh mesajı ünvanlanıb və görünən odur ki, bu aksiya dünya aksiya mədəniyyət tarixində, dünya aksiya tarixində yeni bir mədəniyyət sərgilir bütün dünyaya. Əlbəttə ki, bu mədəniyyət Qarabağdan bütün dünyaya ötürülür. Bizim çatdıracaqlarımız bunlar idi. Buyurun, söz sizdədir. Çox sağ olun Ruslan, təşəkkür edirik ətraflı məlumata görə. Azərbaycan ərazilərində ermənilərin törətdiyi ekoterrora təkcə aksiyalarla cavab vermir. Həm də adekvat cavab tədbirləri görür. 30 illik işğal dövründə talanan, qırılan meşələrin, meyvə bağlarının yerində yeniləri salınır. Ekoloji terrorun nəticələri aradan qaldırılır. Bu dəfə Xocavənddən xəbərimiz var. Rayonun ərazisində yeni fındıq bağları salınır. Xocavənddə yeni bağların salınmasına ötən ildən başlanılıb. Bu məqsədlə 1,5 milyon manat güzəşli kredit ayrılıb. Birinci mərhələdə Məmmədlərə kəndi ərazisində 80 hektar intensiv fındıq bağı salınıb. Həm torpaq mümit olduğundan, həm də yaxşı qulluq edildiyindən tinglər sürətlə inkişaf edir. Becərmə və suvarma prosesi isə yeni texnologiyaya əsaslanır. Yeni salınan fındıq bağlarının üzərində su anbarı ilə yanaşı, həm də bu cür nasoshanalar da qurulur. Nasoshana bağları suvarma su ilə təmin edir. Bununla paralel olaraq, həm də bu avadanlığın köməkliyi ilə bağlarda olan bitkilərə mineral gübrələr də çatdırılır. Bu il daha 100 hektar ərazidə yeni bağlar salınır. Torpaqdan nümunələr götürülərək analiz edilib və əkin üçün regiona tez adaptasiya olunan sortlar seçilib. Bundan sonra əkin işlərinə başlanılıb. Əkin işləri bitdikdən sonra burada da damla suvarma sistemləri təchiz olunacaq. Gələn ildə 100 hektara yaxın sahənin əkilməsi nəzərdə tutulub. Hal-hazırda 40 nəfər işçimiz çalışır. Daimi heyət 20 nəfər nəzərdə tutulmuşdur. Bağlar genişləndikcə işçilərin sayı da çoxalacaq. İşçilərin əksəriyyəti Xocavənddəndirlər. Hər biri doğma torpaqlarına qayıtmağın sevincini, yeni bağların salınmasında iştirak etməyin qürurunu yaşayırlar. Otuz il əvvəllər bura çox gözəl idi, indi gəlib tanımadıq biz bu torpaqları. İndi bugün burada bağ salırıq, qəşəng hər birimizin də xoşuna gəlir. Canla başla işləyirik bugün burada. Sevinc hissi keçirirəm. Zəfər yolu salırıq burada. Uğurlu, xeyirli olsun. Bol məhsul verək. Qürur hissi duyuruq. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanın bahasını alınıbdır. Zamanında indi vandallar tərəfindən işğal olunmuşdur. Bugün onları bərpa edirik. 100 hektarlıq sahədə 33 mindən çox fındıq tingi əkiləcək. Onların suvarılması üçün 3700 metr çıxımı olan su anbarı və filtr qovşağı da inşa ediləcək. Elnur Tofiq, Elmin İsfəndiyarov, Samir Cəbbarov, ASTV Xəbər. Azad olunan digər ərazilərdə də daha geniş zolaqlı yaşıllıq zonası yaratmaq üçün onların minalardan təmizlənməsi mütləqdir. Mina təmizləmə agentliyi mütəmadi olaraq əraziləri təmizləyir. Son məlumata görə azad olunan ərazilərdə daha 94 min mina aşkarlanıb. Dekabrın 12-sindən 17-sinə dək Tərtərağdan, Füzuli, Laçın, Şuşa, Xocavənd, Qubadlı, Cəbrayıl və Zəngilanda 59 piyadan tank əleyhinə 35 mina və 297 partlamamış hərbi sursat aşkarlanıb. Beləliklə, daha 579 hektar ərazi təmizlənib. Azad olunan ərazilərdə mühəndis işləri də davam edir. Mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində bu il ərzində Kəlbəcər, Laçın, Daşkəsən rayonları istiqamətində mürəkkəb relyefli, o cümlədən çətin keçilən ərazilərdə ümumilikdə 334 kilometrdən çox yeni təminat yolu çəkilib. Bundan başqa Kəlbəcər, Laçın və Daşkəsən rayonları istiqamətində avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz, eyni zamanda fasiləsiz hərəkətini təmin etmək məqsədilə noyabr və dekabr aylar ərzində 2564 kilometr yol qar örtüyündən təmizlənib.
Azərbaycan bir tərəfdən azad olunan ərazilərdə yenidən qurma işlər aparır, digər tərəfdən də dünya bazarında mövqeyini gücləndirir. Ölkənin sənaye potensialı genişlənir. Dünya bazarlarına çıxarılan məhsulların çeşidi də artırılır. İlk dəfə olaraq sulfa turşusunun ixracı həyata keçirilib. Məhsul ilk olaraq hansı ölkəyə göndərilib? Planda daha nələr var? Eləcə də sulfa turşusu necə hazırlanır və daha çox hansı sahədə istifadə edilir? Suallar çoxdur, amma hamısının cavabı Qeysər İman reportajındadır. Sumqayıt Kimya Sənayesi Parkında yerleşen sulfat turşusu istehsalı müəssisəsi 2 hektara yaxın ərazidə salınıb. Bir neçə aid istifadəyə verilən müəssisədə hazırlanan sulfat turşusu artıq satışa çıxarılıb. Əldə edilən məhsulun bir hissəsi ixracda olunub. İlk alıcı isə qonşu Gürcüstanda. Qazaxıstan və Rusiyada sulfat turşusu almaqda maraqlıdır. Müəssisədə yüksək keyfiyyətli 98-98% sulfat turşusu istehsal olunur və müəssisə hal-hazırda 100% rejimdə istehsal prosesini həyata keçirir. Məhsulun 10 min tonu illik olaraq ölkə daxilində, 10 min tonu isə ixrac ediləcək. Müəssisədə sulfat turşusu kontakt üsulu ilə əsas xam mal kimi kükürt və minerallaşdırılmış sudan istifadə edilməklə istehsal olunur. Texnoloji ardıcılıq isə belədir. Bunkerlərdə toplanan kükürt lentə əritmə bölməsinə göndərilir. Kükürt burada buxar qazanında əridilir. Bu bölmədə texniki sudan biz tam mineralsızlaşdırılmış su istehsal edirik və həmin sudan buxar istehsalında istifadə edirik ki, borularda ət və söküntü əmələ gəlməsinin qarşısını alsın. Texniki su 5 pilləli təmizlənmədən keçir. Ümumiyyətlə, xammal 8 texnoloji prosesdən keçir və sulfat turşusu əldə edilir. Proses zamanı yaranan tullantı qazlar isə tam neytrallaşdırılır. Hal-hazırda biz müəssisənin idarə etmə mərkəzindəyik. Hansı ki, məhz bu mərkəzdən həmin proses tam avtomatlaşdırılmış şəkildə idarə edilir. Sulfat turşusundan metal emalı sənayesində, neft məhsullarının təmizlənməsində, qara metalların səthinin pastan təmizlənməsində istifadə olunur. Fosfat, xlorid, sirkə və digər turşuların əsas hissəsi də sulfat turşusunun köməyi ilə istehsal edilir. Sulfat turşusunun tətbiq sahələri çox genişdir və bunlardan aşağıda sadalaya bilərik ki, metallurgiyada, qızıl yataqlar mədənlərində, amonium sulfat, superfosfat gübrələrin istehsalında və təmizləyici vasitələrin istehsalında deməli geniş şəkildə istifadə olunur. Zavodda istehsal edilən məhsulun keyfiyyətinə tam nəzarət olunur. Bunun üçün müasir tələblərə cavab verən laboratoriya fəaliyyət göstərir. Ümumiyyətlə, investisiya həcmi 10 milyon manatdan çox olan müəssisədə ildə 20 min ton, gündəlik isə 60 ton sulfat turşusu istehsal ediləcək. Qeysər İman, Rövşən Ağalarov, Günel Habilqızı, Cavid İsmail, ATV Xəbər. İxrac potensialının artırılması ilə yanaşı ölkədə yol infrastrukturu da yenilənir. Məhsulların bazara rahat çıxarılması, gediş-gəlişin asanlaşması üçün bu vacib amildir. Məsələn, Şimal-Qərb bölgəsinin sakinləri, eləcə də bu rayonlara səfər eləyənlər yaxşı bilirlər ki, Qəbələ rayon ərazisində yolun bəzi hissələri texniki normalara cavab vermir. Xüsusən Qara Məryəm, İsmayıllı, Qəbələ yolunun Vəndam qəsəbəsi ərazisindən keçən hissəsi təhlükəli olduğundan burada yol genişləndirilir. Əməkdaşımız Əli Səmədov bununla bağlı reportaj hazırlayıb. İzləyək. Qara Məryəm İsmayıllı Qəbələ avtomobil yolu paytaxtımızı ölkənin şimal-qərb bölgəsi ilə birləşdirən ən qısa yoldur. Ona görə də bu yolda hərəkət daha intensivdir. Amma yolun eninin normalara cavab verməməsi, aktiv seismik zonada yerləşməsi eləcə də dağ yamaclarının sürüşməyə meyilli olması səbəbindən təhlükə də qaçılmazdır. Vətəndaşların mənzil başına təhlükəsiz çatmasını təmin etmək üçün artıq ərazidə tikinti işlərinə başlanılıb. Qara Məryəm İsmayıllı Qəbələ yolunda rekonstruksiya işləri davam edir. Artıq bu yolun üzərində bir neçə yeni körpü salınıb və biz hal-hazırda Qəbələ rayonunda el arasında Vedrə Bazarı adlanan Vəndam kəndinin ərazisində gördüyünüz kimi burada yolun ən dar hissəsində qayalıq yarılıb, sürüşmənin və uçqunların qarşısını alınması üçün beton istinad divarı tikilir.
Respublikanın mühüm turizm bölgelerine gedən və ötən əsrin 70-ci illərində Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə salınan yol Prezident İlham Əliyevin tapşırığı ilə yenidən qurulur. Yolun davamlılığı üçün ərazidə drenaj sisteminin tikintisi də nəzərdə tutulub. Məqsəd atmosfer sularını ərazidən kənarlaşdırmaqla torpaq sürüşməsinin qarşısını almaqdır. Ümumiyyətlə, yolda tikinti işləri 9 ballıq zəlzələ nəzərə alınmaqla aparılır. Suvaylar vurulur hal-hazırda. 8 metr yarım suvay vurulur, 3 metr 50 santimizdə çöldə qalan hissəsidir. Cəmi 6 dənə köprü tikilibdir. Onun bir neçəsi istifadəyə verilibdir. Yol genəlməsi gedəcək hal-hazırda. 8 metr yoldur. Olacaq 17 metr 50 santim yolun yeni olacaq. Hazırda tikinti işləri Qara Məryəm İsmayıllı Qəbələ yolunun Vəndam qəsəbəsi ərazisindən keçən hissəsində aparılır. İnşaat işlərinə ilk olaraq buradan başlanmasına səbəb isə yolun bu hissəsinin çox dar, hərəkətin isə daha aktiv olmasıdır. Sürücü kimi bu yoldan biz çox əziyyət çəkirdik, ələ xüsus hava şəraiti pis olan vaxtlarda. İndi şükürlər olsun, gözlənilən bir qısa müddətdə inşallah yaxşı olar. Qəsəbəmizdən keçən bu magistral yol. Balakənə kimi uzanacaq, gedəcək. Və bir də fərəhlə aldı ki, bu həmin bu gədik dediyimiz yerdə narazılıqlar, narahatlıqlar var idi. İndi qonaqlarımız rahat gələcəklər, rahat gedəcəklər və biz də sevincik ki, qonaqlarımız yoldan gələyilənməyəcəklər. Qeyd edək ki, bu yerdə sürüşmə ilə bağlı da ciddi təhlükə var. Ərazidə sürüşmə zolağı 1 kilometrdən çoxdur. Görülən tədbirlər nəticəsində bu problem də həllini tapacaq. Yolda tikinti işlərinin yekunlaşması isə hava şəraitindən asılıdır. Yəni, havalar əlverişli keçərsə, inşaatçılar işi qısa zamanda başa çatdırmağı planlaşdırırlar. Əli Səmədov, İbrahim Mustafayev, Sabir Bulalov, ASTV Xəbər. Biz sizinlə sağollaşırıq, əziz tamaşaçılar. Bu bizim sonuncu məlumatımız idi. Sabah yenidə görüşərik. Salamat qalın.